1993-cü il iyunun 15-də dövlətçiliyimizin təhlükədən qurtulması ilə başlayan və 2020-ci il 8 noyabr zəfər günü ilə Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsinə aparan uğurlu inkişaf yolu. Azərbaycan xalqının milli qurtuluş günü. Ümummilli lider Heydər Əliyevin Azərbaycana ikinci dəfə rəhbərliyə gəlməsindən bugün 28 il ötür. Xalqın təkidli tələbi ilə Bakıya qayıdan ümummilli lider Heydər Əliyev 1993-cü il iyunun 15-də Ali Sovetinin sədri seçilməsi ilə Azərbaycanda qətiyyətli siyasət, dövlət idarəçiliyi və quruculuğunun əsasları yaradıldı. Azərbaycan beynəlxalq münasibətlərin tam hüquqlu subyektinə çevrilməklə cəmiyyət həyatının bütün sahələrini əhatə edən köklü islahatlara başlanıldı. Əslin müqaviləsi ilə təməli qoyulan yeni neft strategiyası iqtisadi tənəzzülün qarşısını almaqla əhalinin rifahının yüksəldilməsi istiqamətində əməli tədbirlərin həyata keçirilməsinə əsas yaratdı. Heydər Əliyev Azərbaycan prezidenti olduğu 1993-2003-cü illərdə nadir tarixi fürsətdən istifadə edərək ölkənin müstəqilliyini əbədi və dönməz etdi. Ümummilli liderin Azərbaycanın ərazi bütövlüyünün bərpasını milli prioritet elan etməsi, işğal altındakı ərazilərin azad ediləcəyinə şübhə yaratmırdı. Heç şübhəsiz ki, vətən müharibəsində qələbənin qazanılması Heydər Əliyevin xilaskarlıq missiyası və quruculuq fəaliyyətinin Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilməsinin məntiqi nəticəsidir. Güclü Azərbaycan konsepsiyasının reallaşdırılması, bütün sahələri əhatə edən köklü islahatlar, insan kapitalının formalaşdırılması, güclü və peşəkar ordu quruculuğu, Azərbaycanın özünü beynəlxalq münasibətlər sisteminin müstəqil və nüfuslu subyekti kimi təsdiq etməsi, əsası 1993-cü ildə qoyulan siyasətin davamı kimi dəyərləndirilir. Prezident İlham Əliyev tərəfindən Azərbaycanın hər tərəfli inkişaf strategiyasının uğurla reallaşdırılması, milli maraqlara əsaslanan müstəqil daxili və xarici siyasətin həyata keçirilməsi, sosial-iqtisadi inkişafın təmin edilməsi, rəqabətə davamlı iqtisadi potensialın formalaşdırılması, mühüm enerji və nəqliyyat layihələrinin həyata keçirilməsi, regionların inkişafı, müasir cəmiyyət quruculuğu, cəmiyyət həyatının bütün sahələrinin yeniləşməsi və müasirləşməsi, köklü islahatlar, şəffaf idarəçilik, neqativ halların aradan qaldırılması, Azərbaycanın beynəlxalq nüfuzunun artması, güc mərkəzləri ilə bərabər hüquqlu əməkdaşlıq əlaqələrinin inkişaf etdirilməsi, regional lider və mərkəz statusunun əldə olunması, əhalinin sosial rifahının təmin edilməsi, sosial siyasətin uğurları, insan kapitalının formalaşdırılması, intellektual potensialın milli maraqların həyata keçirilməsi istiqamətində səfərbər edilməsi, güclü ordu quruculuğu, müdafiə sənayesinin yaradılması, milli həmrəyliyin, xalq iqtidar birliyinin təmin edilməsinə əsas yaradıb. Heydər Əliyev Azərbaycan xalqının milli dövlətçilik ənənələrini yaşatdı və inkişaf etdirdi. Ümummilli lider tərəfindən əsası qoyulmuş siyasət dağılaraq məhv olmaq təhlükəsindən qurtulan Azərbaycanın dünyada sayılıb seçilən güclü, qalib dövlətə çevrilməsini təmin etdi.